Hikmət sahibinin qayəsi. Müəllif: Ali Muhammədin qaimi Əbəsadiq Abdullah Haşim əleyhissalam. 3-cü bab. İbrahim ilə olan 3-cü əhd. İbrahim soruşdu: Övladlarım necə? Allah buyurdu: Mənim əhdim zalimlara çatmaz. İmam Sadiq minhissalam buyurdu: Qabil atəşin Habilin qurbanlarını qəbul etdiyini gördükdə İblis ona dedi: Şübhəsiz ki Habil o atəşə ibadət edirdi. Qabil dedi: Mən Habilin ibadət etdiyi atəşə ibadət etmirəm. Mən başqa bir atəşə ibadət edirəm və qurbanlarımı ona edirəm. O da qurbanlarımı qəbul edir. Beləliklə Qabil atəş məbədi tikib ona qurbanlar verdi və onun Rəbb Allah haqqında heç bir elmi yox idi. Övladları da ondan atəşə ibadətdən başqa heç bir miras almadı. Bu dəlildir ki, Adəm əleyhissalam Qabili öz oğlu saymırdı və Adəm Qabilə din haqqında heç vaxt heç nə öyrətmədi. Atəş Adəmin hekayəsindən və Qabil ilə Habil tərəfindən təqdim edilən qurbanlardan bəri əvvəl gündən ilahi dinlərdə mühüm rol oynayırdı. Atəş həm həqiqi ilahi dinlərdə, həm də saxta dinlərdə mühüm rol oynamağa davam etdi və insanlar bu ikisi arasında çaşqınlıqda qaldılar. Məsələn, zərdüştlük dini. İmam Əhməd Əl-Həsən minhissalam buyurub: Bu din Zərdüşt Peyğəmbər əleyhissalam tərəfindən quruldu və adı Zərdüştdən sonra onun tərəfdarları tərəfindən qoyuldu. Onlar atəşpərəst deyildilər. Halbuki ondan sonra Qabilin soyu zənn etdi ki, Zərdüşt atəşpərəst olub. Eynən Qabilin Adəm haqqındakı zənni kimi. Beləliklə dini təhrif etdilər və insanlar bu barədə çaşqınlıqda qaldılar. Hal-hazırda bir çoxları düşünür ki, Zərdüştlər atəşpərəstdir. Zərdüşt Peyğəmbər Nuh əleyhissalamın şəriəti ilə gedən peyğəmbərlərdən biri idi. Ona görə də atəş onlarda mühüm rol oynayır. Eyni şəkildə Nəmrud lənətullahın dövründəki insanlar da Qabilin dinindən qalan şeylərlə əməl edirdilər. Atəşin Nəmrudun dinində də önəmli rol oynadığını, hətta Nəmrudun İbrahimi qurbanlıq olaraq atəşə atdığını görürük. Nəmrud İbrahimi atəşə ibadət etdirməyə çalışdı. O da rədd edəndə zorla atəşə atıldı. Halbuki Nəmrudun qurbanı qəbul olunmadı və atəş İbrahimi yandırmadı. Eyni ilə Nəmrudun ulu babası Qabil lənətullahın qurbanını qəbul edib yandırmadığı kimi. Yaradılış kitabından bir yəhudi midraşında qeyd edilir. O, Nəmrudun huzuruna gətirildi. Nəmrud ona dedi: Atəşə ibadət et. İbrahim dedi: Onda atəşi söndürən suya ibadət edeyim. Nəmrud dedi: Suya ibadət et. İbrahim dedi: Elə isə onda suyu daşıyan buluda ibadət edeyim. Nəmrud dedi: Buluda ibadət et. İbrahim dedi: Elə isə onda buludu uçurdan küləyə ibadət edeyim. Nəmrud dedi: Küləyə ibadət et. İbrahim dedi: Onda küləyə tab gətirən insana ibadət edək. Nəmrud dedi: Sən sözdən söz çıxarırsan. Mən atəşdən başqasına boyun əymirəm. Səni də onun içinə atacağam. Qoy boyun əydiyin Allah gəlib səni ondan qurtarsın. İbrahimin qardaşı Haran orada dayanmışdı. O öz-özünə dedi: İbrahim qalib gəlsə, deyəcəm ki, mən İbrahimin tərəfdarıyam. Nəmrud qalib gəlsə, deyəcəm ki, Nəmrudun tərəfdarıyam. İbrahim təndirə atılıb sağ qalanda Harandan soruşdular: Kimin tərəfdarısan? O dedi: İbrahimin. Onlar da onu götürüb təndirə atdılar. Onun qarnı yarıldı və o, atası Terakdan əvvəl öldü. Nəmrud Kənanın oğlu idi. Kənan da Qabilin və İblis lənətullahın nəslindən idi. Allah ilə ikinci əhd Nəmrudun İbrahim əleyhissalamı öldürmə təşəbbüsü ucbatından sonlandı. Nəticədə Allah İbrahim ilə üçüncü əhdi bağladı. Sonra Allah Nəmrud və qövmünün üzərinə əzab indirdi. O dövrdə yer üzündəki bütün insanlar bir dildə danışırdılar. Lakin Babillər Allaha etiraz edərək özləri üçün
bir atsan qazanmaq istədilər və göylərin zirvəsində nəhəng bir qala, Babil qalasını tikməyə girişdilər. Allah da Babil qalasını məhv edərək onları zəlil etdi və kiçik bir həşərat ilə Nəmrudu ortadan qaldırdı. Bundan əlavə Allah insanların dillərini qarışdırdı və onları bir-birindən fərqlənən çoxlu millətlərə, tayfalara və icmalara parçaladı. Zeyd Əl-Şaham nəql edir ki, Əbu Əbdullah minhissalam buyurdu, həqiqətən də Allah İbrahimi nəbi etmədən öncə qul etdi və onu rəsul elçi etmədən öncə nəbi etdi və onu özünə xəlil qərar verməzdən öncə elçi etdi və onu imam etmədən öncə özünə xəlil etdi. Belə ki, bütün bunlar tamamlananda Allah onun əlini tutub dedi, Ey İbrahim, mən səni insanlara imam edirəm. Və məsələnin İbrahimin gözündə böyüklüyündən dolayı o dedi, Övladlarım necə? Allah buyurdu, Mənim əhdim zalimlara çatmaz. Yaradılış kitabında buyurulur, İbrahim 99 yaşında olanda Rəbb ona görünərək dedi, Kulli ixtiyar Allah mənəm, mənim yolumla get və kamil ol. Əhdimi özümlə sənin aranda qoyacağam və nəslini lap çoxaldacağam. İbrahim üz üstə düşdü. Allah onunla danışıb dedi, Mən səninlə əhd bağlamışam. Sən çoxlu millətin atası olacaqsan. Daha sənə İbrahim deyilməyəcək. Bu gündən adın İbrahim olacaq. Çünki səni çoxlu millətin atası etdim. Nəslini lap çoxaldacağam. Səndən millətlər törədəcəyim. Və nəslindən padşahlar çıxacaq. Özümlə sənin və səndən sonraki nəslinin arasında əbədi əhd qoyuram ki, mən sənin və səndən sonraki nəslinin Allahı olacağam. Sənə və səndən sonraki nəslinə qərib kimi yaşadığın bu torpağı, bütün Kənan torpağını əbədi mülk olaraq verəcəyəm və onların Allahı olacağam. Sonra Allah İbrahimə dedi, sən və səndən sonraki övladların nəsillər boyu əhdimə əməl edin. Mənim səninlə və səndən sonraki nəslinlə bağladığım sizin əməl edəcəyiniz əhdin əlaməti budur. Qoy aranızda olan bütün kişilər sünnət olunsun. Sünnət ətinizi kəsin. Bu mənimlə sizin aranızda olan əhdin əlaməti olacaq. Evinizdə doğulmuş yaxud nəslinizdən olmayıb, bir yad ellidən satın alınmış kişi cinsindən olan hər uşaq 8-ci gün sünnət olunsun. Bu, nəsildən nəslə davam etsin. Evinizdə doğulmuş, yaxud satın alınmış hər uşaq mütləq sünnət olunmalıdır. Beləcə, mənim əhdimin əlaməti əbədi olaraq bədəninizdə olacaq. Sünnət əti kəsilməmiş kişi cinsindən olan hər kəs xalqının arasından qovulacaq. Çünki əhdimi pozmuş olacaq. Allah yenə İbrahimə dedi, Arvadın saraya isə artıq saray demə. Bundan sonra onun adı Sara olacaq. Ona xeyir dua verəcəyəm. Ondan sənə bir oğul verəcəyəm. Saraya xeyir dua verəcəyəm. O, millətlərin anası olacaq və xalqların padşahları ondan doğulacaq. İbrahim üzü üstə düşdü və gülüb ürəyində dedi, 100 yaşlı adamın oğlu ola bilərmi? 90 yaşında Sara doğacaqmı? Sonra İbrahim Allaha dedi, Kaş ki İsmail sənin önündə xeyir dua alaydı. Allah isə dedi, Xeyr, arvadın Sara sənə bir oğul doğacaq və adını İsaq qoyacaqsan. Onunla və ondan sonraki nəsli ilə əhdimi əbədi olaraq davam etdirəcəyəm. İsmail barədə dediyin sözləri də eşitdim. Ona xeyir dua verəcəm. Onu bəhərli edəcəyəm. Nəslini lap çoxaldacağam. O, 12 başçının atası olacaq. Ondan böyük bir millət törədəcəyəm. Əhdimi isə gələn il bu vaxt Saranın sənə doğacağı İsaqla bağlayacağam. Allah İbrahimlə söhbətini bitirərək ondan ayrılıb yuxarı çəkildi. İbrahim oğlu İsmaili, evində doğulan bütün nökərləri, satın aldığı hər kəsi, öz evində kişi cinsindən olan bütün adamları götürüb, həmin gün Allahın ona dediyi kimi sünnət etdi. Sünnət olunan vaxt İbrahim 99 yaşında idi. Oğlu İsmail isə sünnət olunan vaxt 13 yaşında idi.
İbrahim oğlu İsmail ilə birgə həmin gün sünnət olundu. Onunla birgə evdəki bütün kişilər, evində doğulan və yad ellərdən satın alınmış hər kəs sünnət olundu. Allah Adəm əleyhissalam və soyu ilə, həmçinin Nuh əleyhissalam və soyu ilə əhd bağladığı kimi, İbrahim və soyu ilə də üçüncü əhdi bağladı. Lakin Allah açıq aydın buyurdu ki, bu əhd onun nəslindən sadəcə salih kəslərlə bağlanacaq. İblisin və Qabilin soyundan gələn bu əhdə daxil olmayacaq. Allah İbrahimə onların əhdi üçün xüsusi bir əlamət verdi və bu sünnət idi. Sünnət hər zaman alimlərin Allahın İbrahim və soyu üçün niyə məhz bu özünə məxsus əlaməti seçdiyini izah etməkdə aciz qaldığı qəribə bir əlamət olub. Adəmi əhdin əlaməti ağac idi. Nuhayı əhdin əlaməti göy qurşağı idi. İbrahimi əhdin əlaməti isə sünnət idi. Sünnət kişi cinsinin reproduktiv orqan hissəsində baş verir və bu hissə həmişə paltarla örtülür. Bəs bu kim üçün əlamət idi? Bu əlamət İbrahimi əhdin qadınları, Adəm əleyhissalamın qızları və Adəm əleyhissalamın soyu üçün idi ki, onlara sahib olmağa izin vermədən öncə öz ərlərinin kim olduğunu bilsinlər. Onlar Adəm əleyhissalamın oğullarıdır, yoxsa maskalanmış Qabilin oğulları. Bu, iblis və övladlarının bundan əvvəl Həvvanı aldatdıqları kimi onları da aldatmamaları üçün bir əlamət idi. Yeni əhd və onun şəriəti olan sünnət o dövrün insanları üçün çətin idi. Allah sünnəti onların soyunun İblis övladları ilə birləşməməsi üçün bir təmizlənmə etdi. İblis və soyu sünnətli deyildi. İsa əleyhissalam Barnaba İncilində bu məsələni açıqladı. Və baxın, İsanı tapmaq üçün öz məmləkətindən ayrılan Kənanlı bir qadın iki oğlu ilə gəlir. İsanın öz həvariləri ilə birlikdə qarşıdan gəldiyini görüb qışqırdı. İsa, Davudun oğlu, qızına mərhəmət et. Cinlər ona işgəncə edir. İsa bir kəlmə belə demədi, çünki onlar sünnət olmayan insanlardan idi. Həvarilərin yazığı gəldi və dedilər, Ey müəllim, onlara yazığın gəlsin, bax gör necə ağlayıb çığırışırlar. İsa dedi, mən ancaq İsrail qövmünə göndərildim. Bu vaxt qadın iki oğlu ilə birlikdə İsanın qarşısına keçib ağlayaraq dedi, Ey Davudun oğlu, bizə mərhəmət et. İsa cavab verdi, çörəyi uşaqların əlindən alıb itlərə vermək doğru deyil və İsa bunu onların təmiz olmadığı üçün dedi. Çünki onlar sünnət olmayan insanlar idi. Qadın dedi, ey Rəb, itlər sahiblərinin süfrələrindən düşən qırıntıları yeyərlər. İsa qadının sözünə heyran qalıb dedi, ey qadın, sənin imanın nə böyükdür və əllərini göyə qaldırıb Allaha dua etdi və dedi, ey qadın, qızın xilas olub, əmnəmanlıqla yolunu get. Qadın çıxıb getdi və evə qaydanda qızının Allaha təsbih etdiyini görüb dedi, bildim ki, İsrail qövmünün tanrısından başqa tanrı yoxdur. Bunun ardınca bütün yaxınları Musanın kitabında yazılan qanuna görə Allahın hökmünə təslim oldular. Həvarilər o gün İsa'dan soruşdular, ey müəllim, niyə o qadına onların it olduğu şəklində cavab verdin? İsa dedi, baxın, sizə deyirəm ki, bir it sünnətsiz bir kişidən daha yaxşıdır. Həvarilər bundan kədərlənib dedilər, bu sözlər ağırdır, onları kim qəbul edə biləcək? İsa dedi, əgər siz, ey ağılsızlar, ağlı olmayan bir itin öz sahibi üçün nələr etdiyini düşünsəniz, mənim dediklərimin doğru olduğunu görəcəksiniz. Mənə deyin görüm, it öz sahibinin evini qoruyub, quldura qarşı həyatını ortaya qoymazmı? Əlbəttə qoyar. Bəs qarşılığında nə görər? Döyülmə, inciklik, azacıq yemək və yenə də sahibinə daima sevinç dolu üz göstərər. Düz deyil, düzdür ey müəllim, deyə həvarilər cavab verdilər. Sonra İsa dedi, İndi düşünün ki, Allah insana nələr verir və Allahın qulu İbrahimə verdiyi sözə etibar etməməkdə insanın nə qədər haqsız olduğunu görün. Fələstinli Calut qarşısında
İsrail padşahı Şaula Davudun dediklerini hatırlayın. Rəbbim, sənin qulun, sənin qulunun sürüsünə nəzarət edəndə canavar, ayı və şirlər gəlib qulunun qoyunlarını ələ keçirdi. Bunun qarşılığında qulun gedib onları öldürərək qoyunları xilas etdi. Onlara bənzəməkdən başqa nədir bu sünnətsiz kişi? Odur ki, qulun İsrailin tanrısı Rəbb adına gedəcək və Allahın müqəddəs millətinə nalayiq sözlər deyən bu nədisi öldürəcək. Sonra həvarilər dedilər, Söylə bizə, ey müəllim, nəyə görə insanın sünnət olmağı lazımdır? İsa dedi, Allahın İbrahimə olan bu əmri yerinə yetsin. İbrahim, özünün və evində olanların ön dərisini sünnət et. Bu, səninlə mənim aramda əbədi bir əhddir. Bunu deyəndən sonra İsa seyr etdikləri dağın yanına oturdu. Həvariləri də onun sözlərinə qulaq asmaq üçün yanına gəldilər. Sonra İsa dedi, İlk insan Adəm şeytanın aldatması ilə Allahın cənnətdə qadağan etdiyi yeməyi yedikdə dərisi ruhuna üsyan etdi. Bunun üzərinə o and içib dedi, Vallah səni kəsəcəyəm. Və bir qaya parçası tapıb dərisini daşın kəskin ucu ilə kəsmək üçün tutdu. Bu vaxt Cəbrail tərəfindən danlandı və dedi, Onu kəsəcəyəm deyə Allaha and içmişəm. Əsla yalançı olmayacağam. Sonra mələk ona dərisinin artıq hissəsini göstərdi. O da onu kəsdi və bundan sonra hər kişinin öz dərisini Adəmin dərisindən aldığı kimi o da bunu öz oğullarına tətbiq etdi. Və bu sünnət vacibatı nəsildən nəslə ötürüldü. Burada vurğulamaq istərdim ki, bu, Adəmin Fatimə-i Zəhra Müslisalam ilə yaxınlıq etməyə cəhd etməyi ilə etdiyi ilk günah olduğunun başqa bir dəlilidir. Bu, bədəninin günahı idi və məxsusən cinsi günah idi. Ona görə də Adəm burada öz cinsi orqanından intiqam alaraq daşın kəskin ucu ilə onu kəsir. Çünki Allaha üsyan edən o ət onun cinsi orqanının əti idi. Barnaba İncilindən olan rəvayəti oxumağa davam edək. Lakin İbrahimin zamanında yeryüzündə sünnətli sadəcə bir neçə nəfər var idi. Çünki bütpərəslik yeryüzündə xeyli yayılmışdı. Bunun üzərinə Allah İbrahimə sünnətlə bağlı həqiqəti söylədi və bu əhdi bağladı. Dərisini sünnət etdirməyəcək kişini qullarım arasından əbədiyyən atacağam. Həvarilər İsa'nın bu sözlərindən sonra söhbətinin ciddiyyət və şiddətindən dolayı qorxudan titrədilər. Sonra İsa dedi, Qoy, öz dərisini sünnət etməyən qorxsun, çünki o cənnətdən məhrumdur. İsa bunu deyib ardınca buyurdu, Bir çoxlarının ruhu Allaha xidmətə hazırdır, lakin bədən zəifdir. Bu baxımdan Allahdan qorxan insan bədəninin nə olduğuna, haradan gəldiyinə və nədə yox olacağına baxmalıdır. Allah bədəni yer üzünün palçığından yaratdı və ona bir üfürüşlə həyat nəfəsini üfürdü. Bu səbəbdəndir ki, bədən Allahı xidmətdən geri qalanda bu dünyada ruhundan nifrət etdiyi qədər əbədi həyatda onunla birlikdə olacağı düşünülərək palçıq kimi əzilib tapdalanmalıdır. İndiki halında bədəni arzuları ortaya qoyur. O bütün xeyirlərin amansız düşmənidir. Çünki tək başına günahı arzulayan odur. İnsan bir düşməni razı salmaq uğruna Allahın yaradıcısının rızasını bir kənarama atmalıdır. Buna diqqət edin. Bütün vəlilər və peyğəmbərlər Allaha xidmət etmək üçün bədənlərinin düşməni olublar. Ona görə də Allahın qulu Musaya verilən qanuna qarşı gəlməmək və gedib saxta və yalancı tanrılara ibadət etməmək üçün tərəddüd etmədən və sevərək ölmə getməlidir. Dağların çöllük yerlərinə qaçıb, sadəcə ot yeyən və keçi dərsi geyən İlyanı xatırlayın. Ah, neçə gün ağzına yeyəcək, içəcək bir şey almadı. Ah, nə qədər də dözüb səbr elədi. Ah, nə yağışlar islatdı onu və 7 ilə Nəcis İzabelin amansız zülümlərinə təhəmmül göstərdi. Arpa çörəyi yeyən və köbut paltarlar geyən Elisanı xatırlayın. Budur, sizə deyirəm ki,
bədəni tərk etməkdən qorxmayan bu zatlardan padşahlar və şəhzadələr şiddətlə qorxurdular. Bədənin tərk edilməsi üçün bu qədəri kifayət etməlidir sizə, ey insanlar. Daş türbələrə baxsanız, bədənin nə olduğunu bilərsiniz. Artıq sizə bir itin niyə bir sünnətsizdən daha yaxşı olduğu aydındır. Çünki bir it şeytandan və soyundan daha yaxşı və daha təmizdir. İbrahimi əhd ona və xüsusən də nəslinə məxsus bir əhdidir. Allah ona və ailəsinə öz ərazisi olan Ədin cənnəti kimi xüsusi bir məmləkət iradə etdi və Allah İbrahim və nəslinə Nildən Fərata qədər olan ərazini bəxş etdi. Yəni Allah onu İbrahimə, İsaqa, İsmailə, onlardan sonra da İsrail oğullarına bəxş etdi. Çünki Allah buyurdu, əhdimi isə İsaqla saxlayacağam. Ona görə də İsmail və soyu əhdə daxil oldular. Lakin Allahın bu əhdə seçdiyi xalq İsaq oğullarıdır. İbrahimin hekayəsinin qeyd etmək istədiyimiz maraqlı amilləri var. İlk növbədə qeyd etmək istərdik ki, İbrahim öz bacısı Sara ilə evləndi. Əslində o, onun ögey bacısı idi. Bu, onu da sübut edir ki, ilk əhdə yaxın qohumlar arasında evlilik icazəli idi. Çünki o vaxt törəyib artmaqdan başqa bir əmir və ağacdan uzaq durmaqdan başqa bir qadağı yox idi. Və nuhayiq əhddə yaxın qohumlar arasında evlilik qanun çərçivəsində qalırdı. İbrahim və Sara da bununla gedirdilər və bu, üçüncü əhddə də qanun çərçivəsində qaldı. Yaradılış kitabı bölüm 20-də 1-ci və 2-ci pasajlarda göstərilir ki, İbrahim və Sara həm bacı qardaş, həm də ərarvad idilər. İbrahim Mamredən Negev torpağına köçdü və Qadeşlə Şur arasında məskən saldı. Sonra bir müddət Gerrarda qaldı. İbrahim orada arvadı Sara barəsində bu mənim bacımdır söylədi. Gerar padişahı Avimelek adam göndərib Saranı apardı. Həmçinin İbrahim bunu Yaradılış kitabı bölüm 20, 11 və 12-ci pasajlarda da təsdiqləyir. İbrahim dedi, düşünürdüm ki, burada Allah qorxusu yoxdur və arvadıma görə məni öldürəcəklər. O, doğrudan da mənim bacımdır. Atamız birdir, ancaq anamız ayrıdır. Mən onu arvad aldım. Səhih Buxarıda nəql edilir ki, Rəsulullah Muhammed onu və ailəsinə salam olsun, buyurub. İbrahim Sara ilə gedəndə tağutlardan biri onlara yaxınlaşıb dedi. Həqiqətən də bizimlə birlikdə bir kişi var ki, onun yanında ən gözəl qadınlardan biri var. Elə isə onun yanına birini göndər. O, İbrahimdən Sara barədə soruşdu. Bu kimdir? İbrahim dedi, bacım. Cinsi əlaqələrin İbrahimdən çox da uzaqda baş verməyən Sodom və Qommara şəhərlərində olan homoseksual əlaqələr də daxil olmaqla başqa növləri də var idi. Onlara İbrahimin qardaşı oğlu Lut peyğəmbər göndərilmişdi. Yaradılış kitabı bölüm 18, 20 və 21-ci pasajlarda qeyd edilir ki, Sodom və Qomorra əleyhində Allaha şikayətlər qaldırıldı və Allah ora araşdırma aparmaları üçün kişi formasında bir cüt mələk göndərdi. Rəb yenə dedi, Sodom və Qomorraya qarşı qalxan fəryad böyük, oranın adamlarının günahı çox ağırdır. Buna görə də aşağı enib baxacağam ki, mənə çatan fəryadın doğru olub olmadığını bilim. Belə ki, burada qeyd etməli olduğumuz önəmli bir həqiqət açıqlanıb. Burada görürük ki, Sodom və Qomorra cəmaatı Rəbbə qalxan fəryadın mənbəyi idi. Fəryad çox böyük şikayət və ya etirazdır. Beləliklə, insanlar Sodom və Qomorra cəmaatının qurbanına çevrilir və bundan Allaha şikayət edirdilər. Aşağıdakı Yahudilərin əfsanələri kitabından olan bir Yahudi rəvayətində Sodom və Qomorra cəmaatının necə insanlar olduqları haqda bir fikrə sahib oluruq. Sodom və Qomorra və digər üç düzənlik şəhərlərinin sakinləri günaha batmış və Allahsız idilər. Onların ölkələrində geniş bir dərə var idi. Onlar hər il orada öz arvadları, uşaqları və yaxınları ilə birlikdə toplanıb, ən iyrənc seks yığıncaqlarından ibarət bir neçə gün davam edən bayram keçirərdilər.
yad elli bir tacir onların ərazisindən keçsəydi, böyüyündən kiçiyinə qədər hamı onu mühasirəyə alar və sahib olduğu hər şeyi qarət edərdilər. Onun hər şeyini əlindən alar, ta ki yolçu çılpaq qalardı. Qurban etirazını bildirmək üçün hansı birinə yaxınlaşsaydı, onunla nəinki danışar, heç əhəmiyyət belə verməzdilər. Axırda da onlar onu şəhərdən qovardılar. Günlərin bir günü Elam şəhərindən səyahətə çıxan bir nəfər axşam tərəfi Sodoma çatdı. Heç kim ona gecə üçün sığınacaq vermədi. Nəhayət, Hedor adlı hiləgər tülkü kimi bir nəfər onu mehribancasına öz evinə dəvət etdi. Bu Sodomlu yadəllinin ulağının belində iplə bağlı həddən artıq gözəl nadir bir xalçaya heyran olmuşdu. O, onu ondan oğurlamaq istəyirdi. Hedorun dostca inandırmaları yadəllini onunla iki gün qalmağa vadar etdi. Baxmayaraq ki, o sadəcə bir gecəlik qalmağı gözləyirdi. Yoluna davam etmək vaxtı çatanda ev sahibindən xalça ilə ipi istədi. Hedor dedi, sən bir yuxu görmüsən və sənin yuxunun təvili budur. İp sənin ömrünün bir ip kimi uzun olacağına işarə edir. Rəngarəng xalça isə ona işarə edir ki, sənin bir meyvə bağın olacaq ki, orada bütün növ meyvə ağacları əkəcəksən. Yadəlli təkidlə xalçasının yuxu fantaziyası yox, həqiqət olduğunu bildirdi və onu qaytarmağını tələb etdi. Hedor isə sadəcə qonaqdan hər hansı bir şey aldığını inkar etməklə qalmadı, hətta onun yuxusunu təvil etdiyi üçün ödəniş etməsini də təkid etdi. Bu cür xidmətlərin qiymətinin adətən 4 gümüş olduğunu, lakin onun qonaq olduğunu nəzərə alaraq minnətlə 3 gümüşə razı olacağını dedi. Uzun mübahisədən sonra məsələni Sodomun qazilərindən olan Şirek adlı qaziyə qaldırdılar. O da şikayətçiyə dedi ki, Hedor bu şəhərdə etibarlı bir yuxu yozumlayan olaraq tanınır və o sənə nə deyirsə düzdür. Yadəlli fətva ilə razılaşmadığını bildirdi və öz haqqını tələb etməyə davam etdi. Sonra Şirek ittihamçını da, ittiham olunanı da hakim otağından qovdu. Bunu görən yerli sakinlər toplaşıb yadəllini şəhərdən qovdular. Xalçasını itirdiyi üçün ağlayan yadəlli öz yoluna davam etməli oldu. Sodomun özünə layiq bir hakimi olduğu kimi, digər şəhərlərin Qomaradakı Şarkar, Admada Zabnaq, Zeboimdə Manon şəhərlərinin də hakimləri bu cür idi. İbrahimin köləsi Eliezer bu hakimlərin adlarına onların əməllərinin təbiətinə uyğun şəkildə dəyişikliklər etdi. Birincisini Şakkara, yəni yalançı, ikincini Şakirura, yəni baş kələkbaz, üçüncünü Kəzban, yəni saxtakar, dördüncünü də Mazliddin, yəni hökm pozan adlandırdı. Bu hakimlərin təklifi ilə bu şəhərlərdə ictimai yerlərdə yataqlar qurdular. Nə vaxt bir yadəlli gəlsə, üç kişi onun başından, üç kişi də ayağından tutub zorla yataqların birinə atardılar. Əgər o yatağa tam yerləşmək üçün çox qısa olsaydı, həmin altı iştirakçı onun bədən üzvlərini o qədər çəkişdirib büküşdürərdilər ki, nəhayət o yatağa sığışardı. Əgər o, ora yerləşmək üçün çox uzun olsaydı, var gücləri ilə onu sıxışdırmağa çalışardılar. Ta ki, qurban ölmək həddinə gəlib çıxardı. Onun qışqırıqlarının qarşılığında bu sözləri deyərdilər. Bizim məmləkətimizə girən istənilən adamı belə ediləcək. Bir müddət sonra yolçular bu şəhərdən uzaq durdular. Amma əgər bəzi yazıqlar xəyanətə uğrayaraq o şəhərlərə girsəydi, onlar ona qızıl gümüş verərdilər. Amma bir tikə də olsun çörək verməzdilər ki, acından ölsün. O ölən kimi şəhər sakinləri gəlib ona verdikləri işarələnmiş qızıl və gümüşlərini geri götürərdilər və onun paltarlarını paylaşanda onun üstündə dava salardılar. Çünki onu çılpaq bastırardılar. Bir dəfə İbrahimin köləsi Eliezer Lutun xətrini soruşmaq üçün Saranın əmri ilə Sodoma getdi. O şəhərə yenicə girmişdi ki, cəmaatın bir yadəllinin paltarlarını qarət etdiyini gördü. Eliezer o səfilin haqqını müdafiə etdi.
Sodomlular da ona qarşı çıxdılar. Biri onun alnına daş atdı və onun xeyli qan itirməsinə səbəb oldu. Daş atan qanın fışqırdığını görüb, hacamat əməliyyatı etdim deyib, ödəniş tələb etdi. Eliezer yaranın açılmasına səbəb olan o şəxsə ödəniş etməyi rədd etdi və hakim Şakkaranın hüzuruna gətirildi. Qərar onun əleyhinə oldu. Çünki o, məmləkətin qanunu zərər verənə ödəniş tələb etmə haqqı verirdi. Eliezer tez bir daş götürüb hakimin alnına atdı. Bolluca qan axdığını görəndə hakimə dedi ki, mənim borcumu o adama ver və pulun qalığını da mənə ver. Onların qəddarlığının səbəbi həddən artıq sərvətlərinin olması idi. Torpaqları qızıl idi. Xəsislikləri və acıgözlükləri ucbatından daha çox qızıl istəyir, varlı yad illəri öz var dövlətlərindən həzz almaqdan məhrum etmək istəyirdilər. Bu minvalla onlar quru yollarını su arxları ilə doldururdular. Şəhərlərinə gedən yollar ləğv edilsin və heç kim oraya yol tapa bilməsin. Onlar insanlar kimi heyvanlara qarşı da insafsız idilər. Onların quşların yediyi şeylərdə gözü qalırdı. Ona görə də onları məhv edirdilər. Bir-birləri ilə də heyvancasına davranardılar. Daha çox qızıla sahib olmaq üçün qətliyam törətməkdən də geri qalmırdılar. Bir nəfərin çoxlu var dövlətə sahib olduğunu görsəydilər, onlardan ikisi ona suiqəst təşkil edərdilər. Onu aldadıb, xarabalıqların yaxınlığına aparardılar. Onlardan biri onu şirin söhbətə tutar, digəri isə onun yanında dayandığı divarın altını qazardı ki, divar onun üstünə aşıb onu öldürsün. Sonra da iki suiqəstçi onun sərvətini aralarında bölərdilər. Başqalarının sərvəti ilə özlərini varlandırmanın digər üsulu isə onlar arasında dəbdə idi. Onlar mahir oğru idilər. Nə vaxt oğurluq etməyi ağıllarına qoysalar, ilk başda öz qurbanlarına bir miqdar pul əmanət verərdilər və verməzdən əvvəl pula tünd oxulu ətir sürərdilər. Növbəti gecə onun evinə girib, ətrin qoxusu ilə onun gizli yerini tapıb, gizlətdiyi xəzinələri qarət etərdilər. Qanunları kəsiblara ziyan vurmaq üçün hazırlanırdı. Bir kəs nə qədər varlı idisə, qanun da o qədər onun xeyrinə işləyirdi. İki öküzü olan kəs bir gün çoban xidməti göstərməyə məcbur idi. Amma onun bir öküzü olsaydı, iki gün xidmət etməli idi. Kasıb bir yetim, böyük sürülər bəxş edilmiş, ona zülm edəndən intiqamını almaq üçün əmanət edilmiş bütün heyvanları öldürəndən daha uzun müddət sürüləri güdməyə məcbur edilirdi və gönlər soyulanda işin təyin edilməsindəki ardıcıllığı gətirmə üsuluna uyğun olaraq iki baş heyvan sahibinə bir gün, bir baş heyvan sahibinə isə iki gün vermək lazım idi. Qayıqdan istifadəyə görə də yolçu 4 zuz verməli idi. Amma özü suyun içindən keçsəydi, 8 zuz verməli idi. Sodomluların qəddarlığı bunlarla bitmədi. Lutun Paltit adlı bir qızı var idi. Bu cür adlandırılmışdı. Çünki İbrahimin köməyi ilə əsirlikdən qurtulandan qısa zaman sonra dünyaya göz açmışdı. Paltit Sodomda evlənmişdi və orada yaşayırdı. Bir dəfə bir dilənçi şəhərə gəldi və hakim fətva verdi ki, heç kim ona yeməyə bir şey verməməlidir ki, o da acından ölsün. Lakin Paltitin bu bədbəxtə yazığı gəldi və hər gün quyudan su çıxarmağa gedəndə su vedrəsində gizlətdiyi bir tikə çörəyi ona verirdi. İki günahkar şəhər olan Sodom və Qomorranın sakinləri bu dilənçinin niyə ölmədiyini başa düşə bilmədilər və ona kiminsə gizlicə yemək verdiyindən şübhələndilər. Üç nəfər dilənçinin yaxınlığında gizləndi və Paltiti ona yeməyə bir şey verən yerdə tutdu. O, insaniyyətinin əvəzini ölümlə ödəməli idi. Ona atəş qalayıb yandırdılar. Adma qövmü Sodomdan heç də geri qalmırdı. Bir dəfə bir yad illi, bir gecə gecələyib, səhər yoluna davam etmək niyyəti ilə Admaya gəldi. Varlı bir adamın qızı onu qarşıladı. Onun xahişi ilə ona içməyə su və yeməyə çörək verdi. Adma cəmaatı torpaq qanununun pozulmasını eşidəndə, qızı tutub hakimin hüzurunda mühakimə etdilər.
O da qızı ölmə məhkum etdi. Cəmaat onun üstünə başından ayağına qədər bal sürüb arıların olduğu yerdə tərk etdilər. Arılar da onu ölənə qədər sancdılar. Və bu rəhimsiz cəmaat onun ürək dağlayan qışqırıqlarına heç bir məhəl qoymadılar. Bundan sonra idi ki, Allah bu günah əhlinin həlak edilməsi qərarını verdi. Bu hekayə yaradılış kitabı 19-cu bölümdə belə davam edir. Axşam iki mələk Sodoma gəldi. Lut şəhərin darvazası yanında oturmuşdu. O, mələkləri gördü, qalxıb onları qarşıladı və yerə qədər əyilib dedi. Ağalarım, qulunuzun evinə girib gecələyin və ayaqlarınızı yuyun. Səhər qalxıb yolunuza davam edərsiniz. Onlar dedilər, yox, biz gecəni şəhər meydanında keçirəcəyik. Lut onları çox dilə tutdu. Axırda onlar Lutla birgə onun evinə getdilər. Lut onları qonaq edib mayasız çörəklər bişirdi və onlar yedilər. Ancaq onlar yatmazdan əvvəl cavandan tutmuş qocaya qədər Sodom şəhərinin hər məhəlləsindən olan kişilər evi əhatəyə aldılar. Adamlar Lutu çağırıb ona dedilər, bu gecə sənin yanına gələn adamlar hardadılar? Onları bizim yanımıza gətir ki, onlarla yaxınlıq edək. Lut bayra onların yanına çıxıb, arxasınca qapını örtdü. O dedi, qardaşlarım, pislik etməyin, mənim ərə getməmiş iki qızım var. Qızlarımı sizin yanınıza gətirim, onlarla nə istəyirsiniz edin. Ancaq bu adamlara toxunmayın, çünki onlar mənim evimin qonaqlarıdır. Kişilər qışqırıb dedilər, geri çəkil, bu adam burada qəribdir, ancaq ağalıq edir. İndi səninlə onlardan da pis rəftar edəcəyik. Onlar Lutə hücum edib qapını qırmaq üçün yaxınlaşdılar. Onda içərdəki mələklər əllərini uzadıb Lutu evin içinə öz yanlarına saldılar və qapını bağladılar. Evin qapısı arxasında duran adamları kiçikdən tutmuş böyüyə qədər kör etdilər. Bu səbəbdən adamlar qapını tapa bilmədilər. Mələklər Luta dedilər, burada daha kimin var? Bu şəhərdə kürəkənlərim, oğulların, qızların, nəslindən olan hər kəs varsa, hamısını bu yerdən çıxart, çünki biz bu yeri məhv edəcəyik. Bu xalqın əleyhinə qalxan fəryad Rəbbə gəlib çatmışdır. Buna görə də Rəbb bizi göndərib ki, onu məhv edək. Lut gedib qızlarını almaq istəyən kürəkənlərinə dedi, qalxıb bu yerdən çıxın, çünki Rəbb şəhəri məhv edəcək. Ancaq kürəkənləri güman etdilər ki, o zarafat edir. Səhər açılanda mələklər Lutu tələsdirərək dedilər, qalx yanındakı arvadını və iki qızını götür, get, yoxsa şəhərdəkilərin günahlarına görə məhv olacaqsan. Lut yavaş tərpəndi. Rəbb ona mərhəmət etdiyinə görə həmin şəxslər onun arvadının və iki qızının əlindən tutub şəhərdən kənara çıxartdılar. Onları çıxaran zaman mələklərdən biri dedi, öz canını qurtar, arxana baxma, bu düzənliyin heç yerində qalma, dağa qalx, yoxsa həlak olarsan. Lut onlara dedi, aman ağam, indi bu qulun sənin gözündə lütf tapdı və canımı xilas etməklə mənə göstərdiyin xeyrxahlığını çoxaltdın. Ancaq dağa çata bilmərəm, çünki bəla mənə də yetişə bilər və həlak olaram. Yaxınlıqda qaça biləcəyim kiçik bir şəhər var. Qoy oraya qaçıb canımı qurtarım. Axı o şəhər kiçikdir. Mələklərdən biri Luta dedi. Sənin xətrinə bunu da edərəm. Dediyin şəhəri dağıtmaram. Tez ol, oraya qaç. Sən oraya çatmamış, mən bir şey etməyəcəm. Buna görə də o şəhər Soar adlandı. Günəş doğanda Lut Soara gəldi. Rəbb Sodom və Qomorranın üzərinə göydən odlu kükür yağdırdı. Bu şəhərləri, bütün düzənliyi, oranın bütün sakinlərini və torpaqda bitən hər şeyi məhv etdi. Ancaq Lutun arvadı dönüb geriyə baxdı və düz sütununa çevrildi. İbrahim səhər erkən qalxıb Rəbbin önündə durduğu yerə getdi. Oradan Sodom və Qomorraya, bütün düzənliyə baxdı. O, yerdən kürə tüstüsü kimi bir tüstü qalxdığını gördü. Allah düzənlikdəki şəhərləri məhv etdiyi zaman İbrahimi xatırladı. Buna görə də Lutun yaşadığı şəhərləri dağıdarkən onu fəlakət içindən çıxartdı.
Lut iki qızı ilə birgə Suardan çıxıb dağda yaşadı. Çünki Suarda yaşamaqdan qorxurdu. O, iki qızı ilə bir mağarada qaldı. Onun böyük qızı kiçiyinə dedi, Atamız qocalıb və bu dünyadan insan adətinə görə yanımıza girməyə bir kişi yoxdur. Gəl atamıza şərab içirək və onunla yataq ki, öz atamızdan nəslimiz olsun. Onlar o gecə atalarına şərab içirdilər. Böyük qız içəri girib atası ilə yatdı. Atası isə onun nə vaxt yatıb durduğunu bilmədi. O biri gün böyük qız kiçiyinə dedi, Mən dünən gecə atamla yatdım. Gəl bu gecədə ona şərab içirək və sən də onunla yat ki, öz atamızla nəslimiz olsun. O gecə yenə atalarına şərab içirdilər. Kiçik qız qalxıb onunla yatdı. Atası isə onun nə vaxt yatıb durduğunu bilmədi. Lutun iki qızı beləcə atalarından hamilə oldu. Böyük qız bir oğul doğdu və onun adını Muav qoydu. O, indiki Muavların əcdadıdır. Kiçik qızda bir oğul doğdu və onun adını Ben Ammi qoydu. O, indiki Amonların əcdadıdır. Bundan əlavə, Sodomda və ətraf şəhərlərdə tez-tez qətliamlar və haqsızlıqlar olurdu. Mələklərin ziyarəti ilə açıq aydın görürük ki, istisnasız olaraq şəhərin hər yerindən cavan və qoca bütün kişilər bu mələklərə təcavüz etmək üçün gəldilər. Bu o deməkdir ki, bütün şəhər yeni ziyarətçi sandıqları istənilən kəsə təcavüz etməklə məşğul idi. Bu da onların kişi şəklinə bürünmüş iki mələyi qaçırıb təcavüz etsinlər deyə Lutun evinə girməyə cəhd etmələri ilə açıq aydın nümayiş etdirilir. Həmçinin görürük ki, şəhərdə Lutun qızları ilə evlənəcəklərinə söz vermiş və şəhərin sakinlərindən olan iki kürəkəni var idi. Bu, o deməkdir ki, bu iki kürəkən Lutun öz qızlarını cinsi əlaqə qurmaları üçün cəmaata təklif etməsinə etiraz etmədi. Lut necə bir peyğəmbər ola bilər ki, öz qızlarını qrup seksi üçün təklif edir? Üstəlik onlar sözlü olduqları halda. Bu, ona görə olmalı idi ki, o zamanda ilk üç əhdə bu növ cinsi əlaqələri qadağan edən heç bir hökm yox idi. Bəs onda biri homoseksuallığın da o zamanda hələ qadağan olunmadığını iddia edə bilməzdimi? Homoseksuallıq Musəvi əhdə də haram edilir və Levillər 18 və 22-də açıq aydın qeyd edilir. Kişi qadınla yaxınlıq etdiyi kimi kişi ilə yaxınlıq etməsin. Bu, iyrəncdir. Yenə Levillər 20-13-də kişi qadınla yaxınlıq etdiyi kimi kişi kişi ilə yaxınlıq edərsə, hər ikisi iyrənc iş görür və onlar öldürülməlidirlər. Qanlarının tökülməyinə özləri baisdir və cavab məlumdur. Bu, doğrudur. Nə olur olsun, homoseksuallıq əməlinin özü bir günah idi. Çünki bu, Allahın törəyib çoxalın əmrinə birbaşa zidd idi. Çünki homoseksual əlaqədən heç bir övlad dünyaya gəlmir. İlahi hökmlər baxımından Sodom və Qomorra cəmaatı əhdin bir neçə böyük hökmünü pozmaqda günahkar edilər. Tez-tez pozduqları o hökmlərdən biri qətil, digəri isə Allahın törəyib çoxalmaq əmri idi ki, Allah tərəfindən Adəm əleyhissalama, sonra da Nuh əleyhissalama verilmiş və İbrahim tərəfindən üçüncü əhdə də heç vaxt ləğv edilməmişdi. Və öncəki əhdən olan hər hansı bir hökm və ya əmir yeni əhd tərəfindən tənzimlənmədiyi və ya ləğv edilmədiyi müddətcə qüvvədə qalır. Quranda məsələnin bu olduğu aydınlaşır. Ərəf surəsi 80-84-cü ayələrdə buyurulur. Lutu da xatırla. Bir zaman o, öz qövrünə demişdi, sizdən əvvəl aləmlərdən heç kəsin etmədiyi iyrənc əməli siz mi edəcəksiniz? Siz qadınları qoyub şəhvətlə kişilərin yanına gedirsiniz. Həqiqətən də siz həddə aşmış adamlarsınız. Onun qövmünün cavabı, onları yurdumuzdan çıxarın. Axı onlar təmizliyə can atan adamlardır. Deməkdən başqa bir şey olmamışdı. Biz onu və ailəsini xilas etdik. Yalnız arvadından başqa. O, geridə qalanlardan oldu.
biz onların üstünə daşlardan yağış yağdırdıq. Bir gör günahkarların aqibəti necə oldu. Və Quranda Şüəra surəsində 165 və 166-cı ayələrdə buyurulur. Doğrudanmı siz insanlar içində ancaq kişilərlə yaxınlıq edir və Rəbbinizin sizin üçün yaratdığı qadınlarınızı tərk edirsiniz? Siz həqiqətən də həddi aşan adamlarsınız. Quran açıq aydın buyurur ki, bəlkə də bu şəhərlərin bəzi cəmaatının arvadları olduğu halda əksəriyyət qadınları tamamilə tərk edib kişilərə yaxınlaşır və arvadlarını qoyub şəhvətlərini kişilərlə öldürürdülər. Bu da o demək idi ki, Sodom və Qomorra cəmaatı Allahın ilk törəyib çoxalın əmrini pozurdular. Onlar qadınlarla cinsi əlaqədən tamamilə uzaq durdular. Bu da onların əzaba layiq olma səbəblərindən biridir. Bundan əlavə, onlar onsuz da şəhəri ziyarət edənləri və günahsız insanları öldürdükləri üçün qınanırdılar. Lutun hekayəsindən bəzi çox önəmli nöqtələri də açıqlamaq istərdik. Diqqət etdik ki, necə ki Nuha öz arvadını özü ilə götürməyə icazə verildi, sonra da xəyanəti və şərri ucbatından ziyana uğradı, eyni şəkildə Luta da öz arvadını götürməyə icazə verildi və o da şəhərin çıxışında arxaya döndü və həlak oldu. Görürük ki, alkoqol qəbul edilməsi 3-cü əhdə də hələ də caiz idi. Lut və qızları da onu qəbul edirlər. Həmçinin qeyd etmək istərdik ki, ata ilə qızları arasında cinsi münasibətlər də icazəli idi və ilk 3 əhdə buna məhdudiyyət qoyan heç bir hökm yox idi. Lut öz qızları ilə bu izdivacı edir və ondan 2 millət törəyir. O, həmçinin öz qızlarını evindən kənarda cəmaatla qrup seksi üçün təklif edir. Biz Sodom və Qomorra cəmaatının qrup seksi və ya seks yığıncaqları ilə məşğul olduğunu bilirik. Sodom və Qomorra cəmaatı Lut və ailəsi haqqında deyir, onlar təmizliyə can atan adamlardır. Bu, birbaşa sünnət etməyə istinad edir ki, Lut da artıq İbrahimə əhdə bağlı olaraq bunu edirdi və sünnət sözünün ərəbcədən hərfi tərcüməsi təmizlik deməkdir. Lut öz qızlarını təklif edəndə Sodom və Qomorra cəmaatı ona dedi, bilirsən ki, sənin qızların üçün bizim haqqımız yoxdur, nə istədiyimizi də yəqin ki, bilirsən. Bu o deməkdir ki, onların onun qızları üzərində heç bir haqqları yox idi, çünki onlar sünnətsiz idilər və İbrahimə əhdə bağlı olan qadınlar sadəcə sünnətli kişilərlə, yəni Adəm oğulları ilə evlənirdilər, Qabilin soyu ilə yox. Lut, Sodom və Qomorra şəhərlərini tərk etməkdə tərəddüd etdi və mələklər tərəfindən oradan çıxarılmalı oldu. Daha sonra o, çox uzağa getmək istəmədi və ona yaxınlıqda olan bir şəhərdə sığınacaq verildi. Bu tərəddüd, Lutun peyğəmbər olaraq fəaliyyət göstərdiyi dövrdə olan qüsur və xətalarından biri idi. Homoseksuallığa gəldikdə, İmam Məhməd Ələsən Münhissalam mənə izah edib ki, cinslərin təbii meyil etməsi budur ki, kişilər qadınlara, qadınlar da kişilərə meyil edir. O, Münhissalam vurğulayıb ki, homoseksual olan bir çox insanlar iki səbəbdən, biri ucbatından bu cür oldular. Ya uşaq istismarı qurbanına çevrilərək, ya da bu cür doğularaq, valideynlərindən və ya nənə babasından biri homoseksual olub və ya eyni cinsə qarşı meyli olub. Bu o deməkdir ki, İmam Əhməd Əl-Həsən Münhissalam bir çox dinlərdə, xüsusən də İslam dinində olan bu ənənəvi baxışı inkar edir. Homoseksuallar sadəcə olaraq öldürülməli ya da daşqalaq olunmalı olan pozğunlardır. Əksinə, İmam buyurur ki, kişilərdə və qadınlarda təbii cinsi meyil etmə əks cinsə qarşı olmalıdır. Bu da çoxalma məqsədi daşıyırdı. Əslində, homoseksuallar eyni cinsə meyil etmə hisslərindən dolayı gərək günahlandırılmasınlar. Çünki bir çox hallarda bu ya onlara irsən keçmiş genetik xüsusiyyətlərdir, ya da uşaq istismarının qurbanı olduqlarına görədir. Bunların heç biri onların günahı deyil. İraqda dəvətin başlanğıcında İmam Əhməd Əl-Həsən Münhissalam möminlər üçün ilk dəfə ibadət evi açanda
ora bir homoseksual kişi gəldi. İmam Münissalamın tərəfdarları bildirdilər ki, onun oranı tərk etməyini istəyirlər. Çünki onların fikrincə, onun onların arasında olması onları və dini hörmətdən salacaq. Çünki o şəhərdə homoseksual olaraq tanınırdı. İmam Əhməd Əl-Həsən Münissalam bunu eşitcək çox qəzəbləndi və onlara dedi, mən Allahın qapılarını onun üzünə bağlasam, bəs o kimin qapısını döyəcək? Və o, həmin adamı geri çağırdı. Eyni şəkildə bizim dinimiz və icmalarımız homoseksuallara və bütün həyat yollarından olan insanlara qucaq açır. Çünki Allahı axtarmaqda səmimi olan kəs, daxilən münafiq olduğu halda saxta dindarlıq göstərən kəsdən daha şərəflidir. Sodom və Qomorranın yerləşdiyi yerə gəldikdə, dünyanın ən alçaq nöqtəsi İordaniya və Fələstin ərazisində dəniz səviyyəsindən təxminən 416 metr aşağıda yerləşən Ölü Dənizdir. İmam Əhməd Ələsən Münissalam təsdiqləyib ki, Ölü Dəniz üç səmavi din olan Yahudilik, Xristiyanlıq və İslamda Allah tərəfindən dağıdılmış Sodom və Qomorra şəhərlərinin yerləşdiyi yerdir. O, Münissalam buyurub, Ölü Dəniz hazırda quruyur və orada insanların fikirlərini dəyişəcək qədim artefaktlar ortaya çıxacaq. Əgər gizlətməsələr, çox şey dəyişəcək. Qurani Kərimdə buyurulur, Əmrimiz gəldikdə onun ən yüksək nöqtəsini ən alçaq nöqtəsinə çevirdik. Səhv tərcümə edənlər ayəni bu cür tərcümə ediblər. Əmrimiz gəldikdə şəhərin ən yüksək nöqtəsini ən alçaq nöqtəsinə çevirdik. Və ya bu cür, əmrimiz gəldikdə şəhərin altını üstünə çevirdik. Lakin məsələnin həqiqəti budur ki, ərəbcədə şəhər sözü keçmir. Deyilir ki, onun ən yüksək nöqtəsini ən alçaq nöqtəsinə çevirdik. Əgər bugün Ölü Dəniz yer üzünün ən alçaq nöqtəsidirsə, onda o, bir vaxtlar yer üzünün ən yüksək nöqtəsi olmuş olmalı idi. Yer üzündə ən yüksək nöqtə, bir vaxtlar Everest dağından da hündürlüyüdə yerləşən Sodom və Qomorra şəhərləri idi. Allah oranı dağıtdı və ən alçaq nöqtə etdi. Bir gecədə dünyanın ən yüksək nöqtəsindən ən aşağı nöqtəsinə.